Ya usta ha benim. Ya Allah ölü bana sen koş çağır sen. Sen. Elimi kolay geziyorum ha elimi kolay. Gel gel gel. Allah'ı kurtaralım. Allah ham ya can sağlığı versin. Allah ham ya ömür gün versin. İnsan olsa ha, hayatta hastalanmak da insan için, her şey insan için. Yani Allah'ın büyüğü gününe çok şükür. Ben Allah büyüktü. Ben ne kadar hastalanmamıştım elden hızmadı. Ben hamım yaşlandı. Hamım beni yaxşı tanıyordu, gözler tanıyordu, kim özel olmadı. Ben hastalanmadan sonra hamım yaxşı tanıdı. Kim nədir, kim nədir? Mən burdan salamlayıram. Mən Vanis adalanda paytaxtımızda Həmircan kəndində Zahir qardaşımın sağ olsun. Hər gün məndən telefon danışır edildi. Elmirin atası, Elmi Şəmkirlər hər gün zəng edirdilər Moskvaya. Ülvünün atası, Hamir qardaşım zəng edirdi. İranda bizim tələbəmiz var, Aqil Bala, salamlayıram. Hər gün zəng eləyirdi. Rostovda başqa bala, hər gün zəng eləyirdi. Gəncədə iki tələbələrimin hamısı zəng eləyirdi. Moskvada Turalım var, tələbəm. Vüsalım var. Elə mənlə barabar balnisada yatırdılar. Sağ olsunlar, Allah can sağlığı versin. Allah ömür gün versin hamıya. Bugünkü günə çox şükür. Həyatda yəni öz işimizin başındayız, yəni işləyirik. Yəni dahilərdən nələrsə öyrənirik, öyrədirik. Allaha qurban olun. Allah böyükdür. Yenə Eldəniz müəllim yenə öz işindədir. Ya Allah, Hülül bala bir əlin qolun aç görmə, Hülül bala. Thank you.
Sağ ol. Elim var. Gel görüm elim var. Gel. Sağ ol. Gel görüm, gel görüm, gel görüm, gel görüm. Gel. Teşekkür ederim. Bari. Yani Allah'ın bu inşirine çok şükür. Allah'ımızdan çok razıyız hemşire. Yani gördüğümüz işler budur. Yine derim, elimiz malum. Bu para verdik. Saatimizle alakalıydı. İnsan aktarın hayatta. Hastalık da olur, her şey de olur. Allah da öz bilen maslahatdır. Ancak qıybandır. Yani bak bu uşaqların, bu tələbələrin hamısının xeyir varsınla özümüzü toparladık. Malicamızı evədik. Allah'a qurban. Öz işimizin başındayız. Yine evləniz mədəmi yaşayış yeri Gəncə şəhəri iş yerimiz. Dəmir Yolçular Mədəniyyət Sarayı qış qılıbı kimi də adlanır. Evləniz müəllim həmişə hazırdır xalqının bağlarına. Dahilərdən nəsə öyrənirik və öyrədirik. Bizi izləyən bütün nə qədər dinləyicilər var. Allah hamısına can sağlığı versin. Xalqın bağlarına mən hazıram. Nəyi başarıramsa öyrənməyə. Keçə də bilərsən.